Əvvəla səni doğum günün münasibətilə təbrik edirəm. Çox sağ ol. Hazırsansa keçək suallara. Buyurun, mən də elə bu başdan mən də təbrik kimi həm də müəyyənən eyni gündə dünyaya göz açanlara da buradan təbriklərimi yollayıram. Onlara uzun ömür, can sağlığı arz edirəm. Bildiyin kimi Qarabağ sənin 7-ci klubundur. Maraqlıdır. Ən yadda qalan doğum gününü hansı komanda ilə birgə keçirmisən? Sən üçün hansı komanda ilə keçirilən doğum günü daha yadda qalan olub? Belə ötən illərə xatırlayanda, ötən illərə baxanda mən Gənclər Birliyi yadıma düşür. Sumqayıtın Gənclər Birliyində iştirak edəndə orada qeyd olunmuşdu. Mənim yadıma gəlir ki, ad günüm orada şirniyyat alınmışdı. Orada təntənəli olaraq bütün komanda yoldaşlarımla, məşqçilərlə bir yerdə həmin klubda qeyd olunmuşdu. Sumqayıtın Gənclər Birliyi, yəni qeyd edə bilərəm. Və ümumi götürəndə, yəni mən sırf belə ad gününə elə də, yəni necə deyək, belə çox vaxt ayırmıram, belə çox üstünə düşünmür. Yəni o vaxtlar yəni orada qeyd elənmişdilər və həmin günü sağ olsunlar yada salmışdılar və şirniyyatla bir komanda yoldaşlarımla qeyd eləmişdilər. Bəli, həm də mən siz düz qeyd elədiniz ki, 7-ci klubumdur Qarabağda. Həm də mənim Qarabağ 7-ci klubumdur, həm də bu il mənim Qarabağlı 7-ci ilimdir. Yəni 7-ci ildir, bəli, Qarabağda çıxış eləyirəm. Yəni belə bir şey də üst-üstə düşdü. Çox gözəl, əla. Keçən növbəti suala hansı komanda yoldaşın səni daha çox yadda saxlayıb, yəni söhbət ad günlərinə gedir. Hansı komanda yoldaşın ümumiyyətlə səni daha çox təbrik edib? Belə oturub fikirləşirəm, ümumi götürəndə yadıma sala bilmirəm hansısa yəni komanda yoldaşım sırf hər il məni təbrik eləsin ya bu günü qeyd eləsin, amma olub oyunçular olub ki, komanda yoldaşlarımdan yəni məni təbrik eləyiblər. Yəni bu hallar olub, amma sırf kimisə qeyd eləməyə yadıma gəlmir ki, hər il həmin futbolçu mən hər dəfə yəni qeyd eləsin və xüsusi əhəmiyyət daşısın. Bəs yaxşı, hansı komanda yoldaşından sən bu təbriki gözləyirsən ki, məsəl üçün, filan futbolçu məni təbrik eləyəcək? Belə sırf mən bu neçə illərdir bu ad gününü yəni elə də ciddi qeyd eləmirəm, yəni yaşlar da ötür, yəni illər ötür keçir. Kimi qeyd eləyə bilərəm? Yəni ola bilər ki, uşaqlıq yəni dövrlərindən yəni futbolçular olsun ki, məsəl üçün komanda yoldaşım olub, hələ uşaqlıqdan bir yerdə oynamışıq. Məsələn, Zaur Əşim olub, indi Qarabağın aşağı yaş qruplarında baş məşqçi vəzifəsində çalışır. Yəni bu səbəbdən o təbrik eləsə daha da xoş olar. Daha çox ondan gözləyirsən. Bəli. Yaxşı, bəs futbolçu karyeranda ən uğurlu saydığın yaş dövrü? Ən uğurlu saydığım yaş dövrü məndə belə deyək, Sumqayıtın Gənclər Birliyi komandasından Interə transfer olunduğum vaxtı mən qeyd eləyərdim. Çünki Gənclər Birliyində mən ehtiyat qapçı idim. Interə isə transfer olunandan sonra özümü yaxşı tərəfdən göstərdim və əsas heyətə düşdüm. Yəni Inter heyətində də Inter klubunda da 2 il mən çıxış elədim və məhz Interin heyətində çıxış eləyə-eləyə də milli komandaya vəsiqə qazandım. Yəni ən yadda qalan illər yəni bu illər olub ki, əhəmiyyət mənə ən böyük əhəmiyyət kəsb eləyir ki,
Yəni bu illərdə yəni böyük təkan atdım. Yəni karyeramın ən uğurlu yaş dövrü sənin üçün buydu. Bəli, ən uğurlu yaş dövrü saya bilərəm. Yaxşı, keçək ötən ildən danışaq. Ötən il necə? Özün üçün uğurlu hesab edin il kimi söyləmək olar mı keçən ilə? Keçən il əlbəttə, yəni mənim həm karyeram belə götürək, karyeram ərzində ən uğurlu dövr kimi saya bilərik. Çünki keçən il Qarabağ klubunda çempion oldum. Yəni ilk çempionluğum idi. Bunu mən başım üzərinə qaldırırdım. Həm də ilk dövrəyə yəni nəzər yetirəndə ilk dövrədə də əksər oyunlarda çempionatın əksər oyunlarında çıxış elədim. Ehtiyatda sonra da ehtiyada düşməyimə baxmayaraq, yəni keçən dövrü, keçən ili mən uğurlu hesab eləyirəm. Ən əsası da yəni lider kimi çempion olduğumuz ili xatırlayıram. Və sonda qarşıdan böyük və çətin bir il gəlir sənin üçün həm Qarabağla, həm yəni 34-cü yəni həyatındakı 34-cü ilində nələr gözləyirsən, gözləntilərin nələrdir? İstər Qarabağla, istər milli komanda ilə nəzərə alsaq ki, sən gənc yaşlarında milli komandanın şərəfini qorumusan, özdə yəni uğurlu bir dönəm olub. Nə deyə bilərsən bu barədə? Əlbəttə, ilk öncə yəni Qarabağla gələcəkdə bildiyimiz kimi də biz Allahın köməyi ilə qrup mərhələyə vəsiqə qazandıq. Yəni mən istəyirəm ki, bu ili qarşıda gələn ildə inşallah qələbələrimizlə azarkeşləri sevindirək və Azərbaycanda ilk olaraq tarixdə qrup mərhələni adlayaq. Yəni mən çox yəni müsbət tərəfdən baxıram ki, inşallah biz bunun yəni öhdəsindən gələ bilərik. Yəni inşallah mən düşünürəm ki, üzümüzə gələn ildə mənim üçün həm də klubum yəni komanda yoldaşlarım üçün də yəni uğurlu olacaq. Təşəkkür edirəm Fərhad və sonda bir kəlmə mən də söz demək istəyirəm. Sportlife TV-nin yeni layihəsidir və ilk qonağımız da sən oldun. Çünki noyabrın 1-dən başlayır bizim yeni layihəmiz. Nə deyə bilərsən bizim üçün? Yəni sizə də xoşunuza gəldimi format? Sizə də yəni təşəkkür edirəm ki, məni dəvət elədiniz. Yəni bu layihədə həm birinci olaraq elə məni seçdiniz. Mən də bu sizin bu gələcək karyeranızda, işinizdə uğurlar arzulayıram. İnşallah çalışacağıq ki, belə müsahibələrdə, belə çəkilişlərdə tez-tez görüşək. Sizə də uğurlar arzulayıram. İnşallah, çox sağ olun, təşəkkür edirəm. Sizə sağ olun. Sağ olun.